kəndidir və bu yol Xaçmazanın Dədəlli kəndi və Yataqoba kəndlərini birləşdirən yoldur. Burada mən sizə nəyi göstərmək istəyirəm? Deməli, bu adamlar gəliblər düz kəndin bir kənarına, filan qədər pulu xərcləyiblər və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı əsasında belə bir quyu qazıyıblar, su vurublar. Əvvəl burada qazıyıblar. Belə. Əvvəl burada qazıyıblar. Burada su çıxmayıb, ona görə çeviriblər buradan qazıyıblar və burada da su çıxır. İlk baxışda burada qeyri-adi bir şey yoxdur. Əksinə, güya cəmaatın xeyrinə olan bir şeydir. Onu da qeyd edeyim ki, o suyu oradan özləri azaldırlar. Yəni, buradan bol su gəlir. İndi gəlin, baxaq ki, bu su nəyə istifadə olunur. Buradan bu su belə. Axır, çıxır, gedir. Ha, buralar, onu da deyim, bura pay torpağıdır. Amma bu qarşı tərəf, bu gördüyünüz bu zəmlər, kəndin kimlərəsə icarə adı ilə satılmış örüş yerləridir. Hal-hazırda buğda əkiblər. Baxın, bu kəndində örüş sahəsi kimlərinsə istifadəsindədir və kənd əhalisi ondan heç nə çatmır. Ancaq gəlin, baxın, bu suları gəlir. Yəni, bu boyda quyu qazıyıblar, pul xərcləyiblər və cəmaat da güya burada bu sudan yararlanmalıdır. Amma əslində, bir balaca səbirli olun, çox vaxt aparmayacaq. Sadəcə istəyirəm, hər şeyi öz gözünüzlə görəsiniz. Ramin Əsgərov, bura Xaçmazın Dədəlli kəndidir və bu yolda Xaçmaz Dədəlli kəndini Yataqoba kəndi və bir neçə kəndlə birləşdirən kənd yoludur. Kəndin kənarında bir şeydir. Baxın, o boyda su vurublar. Görəcəksiniz ki, deməli, bu boyda pulu xərcləyib o suyu vurublar. Və o sudan hara istifadə olunur, necə istifadə olunur? Bunu göstərmək istəyirəm sizə, dostlar. Çox maraqlı bir şeydir. Düzü mən şərh eləyə bilmirəm. Yəni, bu hərəkətin adını tapa bilmirəm. Baxaq, bəlkə, nə bilim, tamaşaçılardan, baxanlardan, bəlkə kimsə bu hərəkətin, bu əməlin bir adını tapar, səbəbini izah eləyə bilər. Darıxdırıcı gələ bilər sizə, çünki ətrafda boş kadrlardır. Bu isə çaydır qabağımızda. Səhv eləmirəmsə, yəni Qudyal çaydır, yoxsa bilmirəm çayın adını düzü. Çayın adını bilmirəm. Ancaq bu çaydır. Və o su, bayaq sərəncamla qazınılan su, quyunun suyu gəlir tökülür bura. Yəni, az qədər o boyda xərci çəkib, bir quyunu batırıb, yerində ikinci quyunu vurub, boş-boşuna bura çaya axıdırlar. O tərəfdə biraz şəbəkə tutmur. Bu su oradan gəlir, axır belə. Bu çaya və bu çay vasitəsilə də çıxır, gedir dənizə. Bir adam niyə bu dövlətin pulu ilə o boyda lazımsız bir quyunu qazıyıb, lazımsız məsələsi də lazımsız deyil. Həmin o sudan əhali özü yararlana bilərdi, ancaq gətirib kimin yerinin yanında necə nətər özləri əkdikləri yerdə vurublar, özləri istifadə edirlər və özlərindən başqa heç kəs istifadə edə bilmir, çünki suyu axarına görə, yerinə görə çıxır gedir dənizə. Gəlir tökülür bu çaya və buradan da çıxır gedir dənizə. Baxın, sonra da gəlib biz belə çəkəndə, danışanda deyirlər ki, nə bilim, biz gözümüz götürmür, yoxsa nə bilim, nəsə marağımız var. Burada nə maraq olacaq ki, bax, o boyda turbanı vurub, niyə çay axıdasan ki? Hər halda o boyda artizan, onun maliyyəsi də
bir tərəfə qalsın və o artezanın özünün də fəsadları var. Subartezan, deməli subartezan quyuları, bunu daha gözəl o ekoloqlar bilir. Necə o torpağın nəm qatını qurudur. Oradakı suları çəkir, vurur bayra. Nə bilim, bax belə bir gülünc bir şey. Və bu kəndin göstərdiyim kimi bu qabağımızda bir balaca yer. Zolaq bura kiminsə öz yeridir. Ancaq o biri tərəflər hamısı örüş yerləridir. Və kiminsə tərəfindən istifadə olunur. Bütün bunları təbii ki iş günlər başlayan kimi araşdıracağıq. Kim indi, nə indi, niyə? Dez olur ki, cəmatın örüş yeri belə əkilir. Necə olur bu boyda su, bunu kim vurub? Üstünə də yazıblar İlham Əliyevin sərəncamı ilə. Bu suyun vurulma yerini kim təqdim edib ki, burada olsa yaxşıdır? Və burada olsa nəyə yaxşıdır, niyə yaxşıdır? Çaya axmağa bu boyda suyu vurublar, ancaq aparıb çaya tökürlər. Buyurun, baxın, hələ nəzərə alsaq ki, burada, deməli, bir quyunu vurublar, su gəlməyib. Ondan sonra ikincini vurublar. Bu o deməkdir ki, xərclər burada iki qat çıxıb. Baxın, deməli, Xaçmazın elə bir kəndi boş-boşuna burada, özlərinin yerinə görə. Yəni, mən bilmirəm ki, bu yer, bu qabağımızda gördüyünüz bu boyda yerləri, əkin adamların hoqqalarıdır bunlar. Mən bunu belə anlayıram. Çünki bu su burada heç bir kəsə xeyir vermir. Və buranı da kimlər əkib, necə əkiblər, hansı üsullarla, necə buranı bələdiyyələr verə bilib icarəyə, onu da inşallah iş günləri başlayan kimi çalışacağım, araşdırım. Ancaq baxın, quyu Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı əsasında 2019-cu ildə qazınıb, heç kəsə lazım olmayan quyu. Daha doğrusu, heç kəsə bir faydası dəyməyən quyu. Buyurun. Bu da Xaçmazın analoqu olmayan işlər silsiləsindəndir.